Salam, dəyərli Azad Söz izləyiciləri. Sevinç Zülfüqarla danışacağıq. O həm jurnalistdir, Lider televiziyasında prodüser olub, həmçinin ASXB-də millət vəkilidir və Azərbaycan parlamentinin millət vəkillərindən danışacağıq. Onlar nə edirlər və bu verilişin əsas səbəbkarı isə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyevin Şuşada güya jurnalistlər qarşısında verdiyi bir açıqlaması oldu ki, gəlin dərdinizi bizə deyin, biz həll eləyək, hər şeyə görə gedib TikTokda video çəkib şikayətlərinizi orada bildirməyin. Bu bir, həm də vətəndaşlara bir çağırışdır prezidentin köməkçisi tərəfindən. Amma prezidentin köməkçisi görəsən bilmirmi ki, Azərbaycan vətəndaşları dərd içində boğulurlar və dövlət idarələrində onları qovurlar, başdan getdi, şikayətlərinə baxmırlar, palaz-palaz şikayətlər yazırlar, ərizələr yazırlar, amma onlara cavab verilmir, işlərinə baxılmır. Sevinç xanım, sizi salamlayıram, xoş gördük. Təşəkkür edirəm Tural bəy. Mən də sizi və Azad medianın, sizin izləyiciləri, azad olmaq istəyən xalqımızı, azadlıq eşqi ilə ömrü boyu arzularda, xəyallarda yaşayan xalqımı salamlayıram. Bəli, mən də izlədim həmin videonu. Yəni artıq bəzi müsahibələrimizdə... İzləyicilər də bilsin söhbət nədən gedir. Əvvəlcə bir göstərin bəlkə. Hikmət Hacıyevin Şuşada danışığını. Mən buna aid qısa bir video çəkdim. O videonun içərisində keçəcək. Diqqətlə ekrana, dəyərli dostlar. Prezidentin üzü arxasından qırmızı olan köməkçisi Hikmət Hacıyev görün nə deyir. Deyir, şikayətlərinizi TikTokda çəkib göstərməyin, danışmayın, gəlin bizə deyin. Yəni, dövlət qurumlarına müraciət edin. Bəzən çətinliklər də olursa, gəlin çətinlikləri birgə həll edək. Yəni, TikToka çıxın, ancaq hər şeydən şikayət edeyim yox. Mən kiçik short videomda bunu danışmışam, amma bir də göstərmək istəmirəm. Bərabər Sevinç xanımla bunu danışacağıq. Xahiş edirəm, yayımı sonuna qədər izləyin, bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalında abunə deyilsinizsə, xahiş edirəm, abunə olun. Sevinç xanım özü də dediyim kimi jurnalistdir. Onun da YouTube'da açdığı təzə bir kanal var. İndi özü kanalın adını deyəcək. Orada abunə deyilsinizsə, xahiş edirəm, orada abunə olun. Zaman-zaman Sevinç xanım orada verilişlər hazırlayacaq. Və Sevinç xanım, yəqin gördünüz, Şuşada yaltaq jurnalistləri, bəziləri heç jurnalistlər deyil, aşpaz var idi, aşpazları gətirmişdilər. Nədir onun tanışlığı var, hansısa kimdənsə, o tapşırıb, bu tapşırıb, elə bir məktəbdir, elə bir universitetdir, tapşırıq əsasında prezidentlə görüşdürməyə adamlar gətirirlər, güya jurnalistlər, jurnalist adı ilə soxuşdurublar prezidentə. Orada bir neçə nəfərdən başqa, o da xarici jurnalistlərdir, Euronews, Əl-Ərəbiyyə kanalı, onlardan başqa mən normal, nə Azərbaycanda da olan, nə də xaricdən olan bir sahib seçilən mən jurnalist görmədim. Əldə qayırma bir forum keçirdilər. Mən bu forumu media forumu yox, komediya forumu adlandırdım. Siz nə gördünüz həmən forumda? Siz də jurnalistsiniz. Buyurun. Mən də elə Tural bəy, maalesef hər zamanki kimi bu ilk dəfə deyil, dəfələrlə belə olub. Yəni bu media forum yox, komediya forumu idi gerçəkdən də. Oradakı jurnalistlər, yəni onlara nə dərəcədə doğrudur? İnsanların yəni profesiyası bəllidir. Aşpazından tutmuş, şovmeninə qədər jurnalist adıyla həmin forumda iştirak edirdilər. Belə deyək də, utanc da olsa sözün açıq mənasında deyək ki, kim daha çox yaltaqlana bilirsə, onların meydanı idi. Hətta bir-birinə aman vermirdilər. Hiss olunurdu ki, prezidentin yanında daha kim irəlidə dayanacaq, daha kim ürəkdən yaltaqlana biləcək. Yəni, yarışma forum bunun üzərindəydi, maalesef. Hikmət Hacıyevin... Siz də ən yaxşı yaltaqlanan kim oldu orada, Sevinç xanım? Belə deyək də, ən öndə kimlərdirsə, onlar ən güclü, təbii yaltaqlar hesab olunur. Çünki onlar bunun üçün əziyyət çəkmirlər. Yəni, həmən işə keçə bilirlər. Belə görünür. Maalesef,
utancı idi, həqiqətən də. Biz ümumiyyətlə millət olaraq Mirzə Ələkbər Sabir şeirlərində qeyd etdik kimi satirik şəkildə hər şeyə yanaşırıq, gülürük, keçirik, amma bunun bir ağlamalı tərəfi də var ki, sonuçta bu bizim təhsilimiz, mətbuatımız, yəni söz azadlığı olmayan bir ölkədə batdıqca batırıq. Bu həqiqətən də gülüncdür. Və Hikmət Hacıyevin də müsahibəsini, düzdür, hər gün biz bunları gördükcə əslində təəccüblənməməliyik. Amma maalesef bəzən düşünürük ki, bəlkə süni intellektlə düzəldiblər, bəlkə gülmək üçün düzəldiblər. Amma gerçəyi də görəndə həqiqətən yəni şok, pes edirik. Yəni yəni utanmaq lazımdır. Elə bir insanların belə ifadələr işlətməsi o dərəcədədir ki, yəni ölkədə o qədər hüquq, qanun, qayda yoxdur ki, artıq TikTok səviyyəsində yəni hüquqi işləmlər gedir, müsahibələr gedir, söhbətlər gedir. Hətta artıq TikTokda da insanların şikayətinin qarşısını kəsməyə çalışırlar. Buna görə bir şey eləyə bilmirlər, belə tapşırıqlar verirlər ki, etməz. Bu insanlar harada etsin şikayətini? Prezident deyir, siqnal ötürün. Bunlar da TikTok vasitəsilə siqnal ötürmək istəyirlər. Bunu da etməsinlər, bəs nə etsinlər? Yəni, deməli, Hikmət Hacıyev, prezidentin köməkçisinin bu dedikləri ilə İlham Əliyevin özünün mənə siqnal ötürün dedikləri üst-üstə düşmür, təzaddır. Belə başa düşülür da. Tərs mütənasib, yəni. Bəli. Zaten prezident həmişə deyir, mənə siqnal ötürün. Biz o vaxt seçkilərdə də ilk o siqnal məsələsini mən düşündüm, prezident deyirsə siqnal ötürün, ötürək də. Hələ dedim, cənab prezident, baxın, siqnal ötürün deyirsiniz, biz sizə siqnal ötürürük. Yaxşı ki, bu parlamenti buraxmısınız, qanunsuzluqdur, yadınızdadır yəqin ki, o vaxt o. Ondan sonra yəni söz oldu, hər kəs bunu dedi, amma o siqnallar heç biri ünvanına çatmadı ya da necə deyək ki, etik olsun. Cənab prezident eşitmir. Yəni çalışır ki, nə şəkildəsə deyək ki, etik alınsın. Olmuram. Lider TV'də siz çalışmışsınız, siz də uyğun profesional cavab verə bilərsiniz ki, prezidentə yaraşsın. Prezidenti necə yaraşdırmaq olar? Şərhlərdə izləyicilərdən xahiş edirəm, dəyərli izləyicilər, siz yazın. İlham Əliyevə hansı sözü yaraşdıraq ki, prezident eşitmirmi, prezident özünü eşitməməzliyə vurubdur, prezident görməzdən gəlir, eşitməzlikdən gəlir, prezident kar olub. Bu variantlardan istifadə edib şərhlərdə yaza bilərsiniz, dəyərli dostlar. Yaxşı vəziyyətdə, üzr istəyirəm, daha etik olsun deyə Hikmət Hacıyevin bu müsahibəsindən sonra inciməsin Hikmət Hacıyev, bütün günahları onun üzərinə tökməkdə məcburub. Demək ki, Hikmət Hacıyev, cənab prezident, bu siqnalı sizə çatmağa imkan vermirmiş ki, indi də deyir ki, TikTokda şikayətlərinizi etməyin. Yəni, ən etik forması düşündüm budur, amma bu da gerçək deyil, hər kəs bilir. Prezident sadəcə eşitmək istəmir. Acı gerçək budur. Dəyərli izləyicilər, yeni qoşulanlara xahiş edirəm videonu bəyənin. Mən Hikmət Hacıyevin başqa bir çıxışına, dediyi sözlərdə qulaq asdım. Deyir ki, indi burada hazırda əlimin altında deyil video, ona görə göstərə bilmirəm ki, mən blogerlərin fəaliyyətini izləyirəm. Sizcə Hikmət Hacıyev prezidentin köməkçisidir, özdə o media sahəsinə baxır. Əvvəllər Əli Həsənov baxırdı bu işə. Əli Həsənovun arxasından dəydilər və onun arxasından dəyilməsinin də əsas şəxslərdən də biri elə Hikmət Hacıyev olub. Hakimiyyətdə Hikmət Hacıyevə torba Hikmət deyirlər. Məsəl üçün, Xarici İşlər Naziri Elman Məmmədyarovun torbasını o tikib, başqalarının torbasını o tikib, Əli Həsənovun da torbasının elə bil ki, bir neçə iynə sapını o tikibdir. Köməkli. Media sahəsinə o baxır və blogerlər də izləyir. Sizcə Hikmət Hacıyevin orada bir neçə qız bloger, hansı ki, makyaj videoları çəkirlər, ona deməsi ki, mən sizi izləyirəm, mən blogerləri izləyirəm, maraqlı fəaliyyətiniz, paylaşımlarınız olur. Sizcə azad sözü izləmirmi? Nə bilim, xaricdə yayımlanan hansısa bir neçə kanalı, blogeri izləmirmi? Siz izləyir və izləyirsə niyə? Azad sözü izləməsi
%100'dür Tural bəy. Nəinki azad sözü, sancağı, ümumiyyətlə bütün belə deyək, azad düşüncəsi olan, sağlam düşüncəsi olan blogerlərin mediasını təbii ki izləyirlər, hamısı izləyir. Məncə elə cənab prezident də izləyir. Yəni biz bunu hər addımda hiss eləyirik. Bizə olan dönüşlərində biz bunu hiss eləyirik. O qədər izləyirlər ki, hətta mən də ehtiyac duydum. ZS Az Media adında bir YouTube kanalı açdım ki, yəni daha yaxşı izləsinlər. Çünki gördüm ehtiyac var. Xüsusilə də onların. Bəli, öz Z Az Media. Aha. Sevinç Zülfüqar yəni. Z Az Media. Bəli. Doğrular. Amma o makiyaj reklamını edən demək blogerlərə Hikmət Hacıyevin onları da izləməsini demək biraz gülünc olardı. Yəni bunu bir xanım desəydi anlayardıq, amma Hikmət Hacıyev makiyaj, qadın geyimləri, qadın əşyaları reklam edən blogerləri izləməsi və bunu deməsi əlbəttə ki gülüncdür. Hamı bilir ki belə olmaz. Ən azından ona görə ki kişidir də, xanım deyil. Ona görə də inanmıram. Prosta sizlərin, bizlərin adını çəkmək çətindir. Etiraf etmək onlar üçün çətindir. Gizli izləyirlər, belə deyək, etiraf etmədikləri üçün, xüsusilə sizi. Ona görə də belə deyirlər. Amma məncə bizdə bir məsəl var, deyir, çox üzr istəyirəm, sözü ağzında bişirməmiş çıxarma. Yəni ən azından bir diqqət etsəydi ki, bu ifadəni makiyaj reklam edən blogerlərə deyir, yəqin özü də bunu təkrar etməzdi. Elə ümid edirəm. Yəni biraz tələsik olub bu fikri. Orada aşpazlar da gördüm. Həmçinin digər yemək, içmək reklam eləyənlər də var idi. Aktyorlar da var idi. Bəhram Bağırzadə. Sonra bir neçə belə aktyor var idi və mənim hesablamalarıma görə bir 10 milyon manat pul dövlət büdcəsindən çıxardıblar. Mən hesabladıqlarımı deyirəm, çünki şəffaflıq yoxdur. Açıqlama vermirlər ki, nə qədər də pul xərcləyiblər bu tədbirə. Amma biabırçılıq. Biabırçılıq özdə nəyi var biabırçılıq? Hikmət Hacıyev o kör gözlərini gərək açsın, görsün ki, millət şikayətlər içərisindədir, dərdini dövlət idarələrində deyə bilmir və baxın, bir neçə 100 minlik yemək bişirən, makiyajda paylaşımlar edən, Instagramda, orada, burada, onu izləyir əvvəlindən axırına kimi, amma 1 milyona yaxın izləyicisi olan Azad Sözü izləmir YouTube-da, həmçinin Facebookda yarım milyondan çox izləyicisi var, izləmir. İzləmirsə niyə? Hikmət Hacıyev haqqında bir yazı paylaşan kimi bütün trollar tökülür şəhərlərdə Hikmət Hacıyev belə, Hikmət Hacıyev elə, Hikmətə toz qondurmurlar. İlham Əliyevlə özünü şəxsən müqayisə edir. Heç İlham Əliyev, Mehriban Əliyeva haqqında olan videoların altında belə troll şərhləri mən görmürəm, açıq deyim. Amma Hikmət Hacıyev barəsində çox görürəm mən. Azərbaycanlı deputatlar Sevinç xanım artıq məzuniyyətə çıxırlar. Yay tətilinə çıxırlar. Bilmirəm, xəbər oxudunuz yoxsa yox? Bugündən, sabahdan yay tətilinə çıxırlar. Çox işləyib yorulublar. Çox işləyiblər onlar, çox yorulublar. Buna ehtiyacları var imiş. Vallahi onlara söz gəlincə həqiqətən də bilmirsən güləsən, yoxsa ağlayasan. Onlar yaxşı ki, elə ağızlarını tez-tez açmırlar. Çünki ildə, ayda bir dəfə nəsə düşünüb qərar qəbul edəndə ya öz işləmədikləri haram xoşları olsun, öz aylıqlarını qaldırırlar, xalqın dili ilə desək. Ya da ki, o qədər gülünc bir qanunlar çıxarırlar ki, məsəl üçün, mən bu yaxınlarda olan o qanun vardı, deyir, işsizliyə görə cərimə. Hətta bəzi insanlara belə telefonla da ştraflar göndərirlərmiş. Yəni, işsizsənsə cərimə ödəməlisən, amma iş yerləri yoxdur. Yəni, işsiz adam, məntiq yoxdur. Yəni, ümumiyyətlə, onların beyin deyilən orqanları varmı və yaxud da hansı şəkildə fəaliyyət göstərir, kobud da olsa deyək. Yəni, işsiz insan necə cərimə ödəsin və işsiz olduğu üçün cərimə ödəməlidir.
Açığı Yəni mən onu və görməmişəm. iş Elə yerlərdə layihə sadəcə hazırlayıblar. hə elə bir hətta Aynesin köhnə yox, Aynesin keçmiş Aynesində Aytən Səfərova bu haqda hətta danışmışdı ki, bir nəfərə baxın belə bir telefonuna mesaj da gəlib ki, belə çıxır ki, yəni necə ifadə edim, tufeylilik cəzası kimi də adam işsizdir, amma cərimə ödəməlidir. Təsəvvür edirsiniz, amma harda işləsin? Tək ümumiyyətlə bizim xalq hər çətin vəziyyətdə özünə yer eləyir və çox səbirlidir. Bəlkə də o yüzden biz bu günə düşmüşük. Çünki bizim xalq iş olmadığı halda bir şəkildə dolanır. Ona dolanmaq demək olarsa və özləri üçün iş yeri düzəldirlər. Bu da hara oldu? TikTok maalesef. Yəni TikTokda insanlar özlərinə iş yeri tapdı. Hərə bir bacardığı şəkildə kimi üzr istəyirəm, əxlaqsız, kimi gülünç, kimi komediya, hərə bir şəkildə orada öz profilini açıb oradan qəpik kuruş gəlsin və maalesef orada artıq amma oranı da nəzarətə götürdülər. Necə? Anlaşılan bu olur ki, tiktokerlərin bir-biri ilə aralarında olan konfliktdən açılan mövzulara baxanda görürsən ki, oranı da polislər ələ alıb. Orada da hansı tiktoker daha çox qazanırsa, onu hansısa sözünə görə aparırlar, neçə sutka içəridə saxlayırlar, pullarını alırlar, sonra buraxırlar devriyəyə. Yəni yenə işlə. Bir ara var idi, bəzi həkimləri cəzalandırırdılar, tuturdular, sonra pulunu alıb təzədən buraxırdılar. Yəni eyni qaydada gedir o sistem. Artıq TikTok'u da buna çevirdilər. Bunu hətta bizim ölkədən kənarda digər medialarda danışır, təsəvvür edin. Yəni bu biabırçılıq artıq dünyaya yayılmaqdadır ki, Azərbaycan bu vəziyyətdədir. Çünki TikTok artıq mediadır da, dünya səviyyəsinə çıxan bir mediadır. Bütün ölkələr görürlər bunu, bütün xalqlar görür bunu. Yəni hansı birini deyəsiz? Yəni mümkün deyil. Çox yaralı və maraqlı yerə toxundunuz. Sevinç xanım, polislər TikTokdan baş verənlərdən istifadə edib qeyri-qanuni yollarla pullar qazanırlar deməyim, qazanmaq bir normal adamın işidir. Şərləməklə, pozğunçuluqla pul qazanmaq adlanmır. Baxın, konkret mənim bildiyim, hətta bir neçə dəfə ifşa eləmişəm, polislər öz kontaktda olduğu, üzr istəyirəm hamıdan, sizdən də Sevinç xanım, fahişələr var. Yəni o fahişələr də pulla bədənlərini satanlar, yəni. Onları TikTok vasitəsilə onlar özlərini reklam edirlər. Çünki onlar polislərə bağlıdırlar. Baxmayaraq ki, fahişəliyi təbliğ edirlər. Azərbaycanda qanunla fahişəliyi təbliğ eləmək olmaz. Amma onlar polislərin nəzarətində olduğu üçün onlara dəyib dolaşan yoxdur. Və hətta TikTokda həmən fahişələr nömrələrini qoyurlar, əlaqə yaradırlar. Gənc oğlanlardır, evli deyirlər, subaydırlar. Düşünürlər ki, TikTokda tanış olub kimlənsə və yaxud da indi pul verib onunla görüşəcək düşünür. Və gedir görüşür, görüşən vaxtı ya pulunu alır həmən qadın ondan və yaxud da ki, bunu torbaya salır, 50 manatla, 100 manatla kifayətlənmək istəmir. Axı, bu polisi işdir. Polisə şikayət edir ki, bu məni üzr istəyirəm, zorlamaq istəyib və yaxud da təcavüz eləmək istəyib, nəsə etmək istəyib. Polis bundan gəlir 1000, 2000, 3000 pul alır. Bax, belə şərləmə metodu da TikTokda yayğındır. Bir neçəsinə mənə şəxsən o fahişələrin bir neçəsinə telefonla özüm zəng eləmişəm. Polislərin işlədiyi polislərin adlarını çəkmişəm, paylaşmışam. Ona da elə TikTokda bütün platformalarda çox baxışlar olub. Bax, bu da Azərbaycan polisinin üz qarasının sübutlarından biridir TikTok. Amma mən bir şey deyim, bizi izləyənlər YouTube'da, Facebook'da bizim videolarımızı hissə keçin, sizə maraqlı olan tərəflərini 2 dəqiqəlik, 3 dəqiqəlik TikTok'da paylaşın, özünüzə səhifələr açın. Onlar orada fahişəliyi təbliğ edirsə, siz də azad sözü, doğru danışığı, xalqın xeyrinə olan söhbətləri TikTok hesablarınızda paylaşın. Öz adınıza olmasa da bilər. Haqqınızı, ədaləti. Bəli. Şükür edirlər əslində, Tural bəy. İnanırsınız, mən əvvəlki
üzr istəyirəm sözünüzü kəsdim. Buyurun. Əvvəlki vəziyyətə baxanda həqiqətən xalqımız çox ayıqdır. Yəni insanlar indi niyə Hikmət Hacıyev dilə gəlib? Çünki artıq həqiqətən də qarşısını ala bilmirlər. Xalq, xanımlar, bəylər, gənclər şikayətlərini TikTok üzərindən edirlər. Bayaqları bax mən bir xanımı da gördüm, artıq Fransa səfirliyinə belə şikayət göndərib. Çünki hansısa bir polislər tərəfindən demək cəzalandırılır nəyəsə görə qanunsuz şəkildə. Hətta buyurun. Yox, gör ölkənin nə vəziyyətdədirsə, insanlar xarici ölkə vətən səfirliyinə müraciət edir, çünki ölkədə qanun işləmir. Biabırçılıqdır. Bəli. Hətta mən bir şey də istəyirəm, biz bunu işıqlandıraq. Bu dəfələrlə əslində televiziyada Xoşqədəmin verilişində belə işıqlandırmışdılar bunu ki, bir az yaşlı uşaq, bir uşaq evində olan korrupsiyanı, haqsızlığı, ora gələn yeməklərin demək uşaq evinin rəhbərliyi tərəfindən mənimsənməsini hamısını bildirmişdi və uşağı ora çıxartdılar, böyle bir şou oldu. İnsanlar baxdı, ağlaşma, hətta Xoşqədəm belə ağladı, təsəvvür edin və nəticədə mən bu yaxınlarda eşitdim ki, həmin uşaq artıq biraz böyüyüb, həmin demək uşaq evində o uşağı şərləyiblər və başqa uşaqla hansısa konflikti olub deyə güya 10 il iş verib içəri basıblar uşağı. Cavan, yəni uşaqdır hələ o. 10 il özü də nə az, nə çox. Və o yenə də o uşaq təslim olmayıb, orada da bildirib ki, bu mən bəzi şeyləri orada ifşa etdiyim üçün cəzalandırırlar məni. Yəni o uşaq evinin rəhbərliyi hələ fəaliyyətdədir. Hansı ki, bunu media göstərdi, bu işə polislər qarışdı. Yəni nəticədə yenə də öz bildiklərini eləyiblər və o uşaq, təsəvvür edin, bir gəncin həyatı məhv olub. Və o uşaq içəridədir hal-hazırda. Və Allah bilir indi onun başına nə oyun açırlar. Yəni bu biabırçılığın bir deyil, iki deyil. Cinayətkar düzəldirlər. Uşaq 10 il birinci məhkumluğuna nə edib ona 10 il verirlər? Mən konkret işin təfərrüatını bilmirəm, amma uşaqdan cinayətkar, o orada bir neçə ildə əsl artıq cinayətkar olacaq. Yəni konkret onunla fokuslanmaq istəmirəm. Bəlkə də yaxşı oldu, Allah eləsin, yaxşı olsun, amma təcrübə budur, həyatın təcrübəsi budur. Həbsxana kimi düzəldir ki, sən çalışmalısan ki, insanlar həbsxanaya düşməsin, iş olsun ki, gedib avaraçılıqla, cinayətlə məşğul olmasın, qanun işləsin və adam həbsxanaya düşməsin. Düşürsə sən çalışmalısan, bunu oradan uzaqlaşdırasan və yenə cinayətkar olacaq. Bir də Tural bəy, çox üzr istəyirəm. O uşağı niyə efirə çıxartmışdılar? O uşağı efirə çıxartmışdılar ki, uşaq çox şeylərin üstünə açıb. Yəni onu bir qəhrəman kimi çıxartdılar ki, uşaq evindəki korrupsiyanı, uşaq evinin rəhbərliyinin ora gələn gəlirləri mənimsəməyini və uşaqların ac qaldığını, hətta ağlamışdı ki, biz bir quru çörəyə belə möhtacıq. Və o qəhrəmanlığın arxasında həmin uşağı cinayətkar kimi içəri basırlar. Bilirsiniz, Tural bəy, nə şou göstərirlər, göstərsinlər, sonda pullarını qazanmaq üçün, çirkli pullarını, yenə eyni oyunu aparırlar. Baxın, bu yaxınlarda bizim demək, xalq parlamentinə alternativ yaradılan, mən millət vəkili olduğum xalq parlamentinə bir xanım şikayət etdi. Bəlkə siz də eşitmişsiniz, Bəsti xanım. Onun oğlunu döyüb öldürüblər. Xanım elə TikTok, media vasitəsilə şikayətlərini bildirib və ora gedib polislər xanımı və onun qızı evladını döyüblər və nəticədə xanımı götürüb oğurlayıblar, yoxdur. Yəni indi qızı xəbər eləyir bütün medialara ki, bəs mənim anam yoxdur bir həftədir. Bizi döydülər və anamı götürdülər. Yəni oğlunu öldürməkləri bəs deyil. Yəni ana necə sussun? Doğru. O qadının qızını biz Azad Sözdə danışdırıq, dönəmlərdə yayımlandı və Azərbaycan hakimiyyətinin, Daxili İşlər Nazirliyinin tükü də ürpənmir. Yəni belə qanunsuzluq olar. Qadının da 70-ə yaxın yaşı var. Oğuruyub aparıblar, hara salıblar, qələxanaya deyirlər salıblar, həbsxanaya salıblar. Siz biraz əvvəlki uşaq evində
durumdan danışdınız. Orada oğurluqlar, qanunsuzluqlar baş verir. Bəli. Onların inanın ki, o uşaq evlərinin müdirləri orta məktəb, hətta mən deyərdim, bəzən universitet rektorlarından Azərbaycanda daha hörmətlidir. Hörmətli düz ifadə etmiş olmaram. Daha arxalıdır. Arxalıdır. Nəyə görə? Azərbaycanda xüsusilə bir neçə uşaq evi var. Xüsusən də Bakı şəhərində, Abşeron yarımadasında yerləşən. Zaman-zaman, indi bu ifadə bəlkə də rus sözüdür, pakazuxalıq etmək üçün, özünü göstərmək üçün, güya bunlar uşaq qeydinə qalır. Leyla Əliyeva, Arzu Əliyeva, indi də qoşublar Alyona Əliyevanı, arada sırada uşaq evlərini gəlib ziyarət edirlər. Bu əsnada bunlarla güya həmən uşaq evlərinin rəhbərlərinin bu prezident ailəsi ilə güya yaxınlıqları olub. Yəni, şəkillər çəkdirirlər, nə bilim, mənə konkret yazmışdılar. Konkret yazmışlar ki, uşaq evlərinin, bir uşaq evinin konkretində adı yadımdan çıxıb, Abşeronda yerləşən bir uşaq evi idi. Müdirəsi nələr eləyir? Deyir ki, və adamlara da Leyla Əliyeva ilə, Alyona Əliyeva ilə şəkillərini göstərir. Deyir ki, mənim arxamda budur, səsini ud, səni istəsəm yox eləyərəm. Yəni, özlərini belə hegemon firon kimi aparırlar. Və mən inanıram ki, o uşaq evindən çıxmış uşağı şərliyib belə də həbs elətdirə biliblər. Nə məqsədlə, nə niyyətlə, acıq çıxmaq üçün, yəni nədirsə, onu bilmirəm. Hətta bilirsiniz də, deyirlər ki, Leyla Əliyevanın uşaqlığa götürdüyü, o Əminə Əliyevadır, səhv etmirəmsə, qız güya uşaq evindən götürülür. İndi bu da çox müəmmalı bir söhbətdir. Deyilir ki, o uşaq evindən heç götürülməyib, hansı uşaq evindəndir, bu İlham Əliyevin elə öz qızıdır, başqa bir qadından və s. belə söhbətlər də var. Belə söhbətlər varsa, gerçək payda varsa, onda uşaq evlərinin müdirələri bəzi gizli məqamları da bilirlər deyə belə qoltuqlarının altı qarpızlıdır. Yəni, düşünürlər ki, arxalıdırlar. Aha, buyurun, nəsə deyirdiniz? Bu, hələ bizim bildiyimiz sadəcə bir hadisədir. Yəni, üzə çıxan bir hadisədir. O da Xoşqədəmin verilişinin şovlarından birinə çevriləcəkdir deyə bildik. Yenə də buna görə sağ olsun. Amma yəni, indi düşünün, bunun altında nələr var? Bilmədiyimiz hələ daha nələr var? Mənə elə gəlir ki, valla araşdırılsa çox dəhşətli kriminallar çıxar. Yəni, Epstein belə yalan olar bunların yanında. Çünki mən Bakıda olarkən yadımdadır, axşamlar Sabir bağının, bu Nizami metrosundan aşağıda Sabir bağının, bilirsiniz, orada skameykalar var, çoxlu oturacaqlar. Axşamlar gəzintiyə çıxarkən orada mən çox belə gənc oğlanları yatdığını görmüşdük. Yaxınlarımla o belə pis çıxmasın, bir su, bir simit belə aparıb yanlarına düzürdük. Adətən bunu eləyirdi, çünki onların mütəmadi orada görürdük. Və mən soruşanda ki, bu nədir? Oranın gözətçilərindən biri dedi ki, bəs uşaq evindən çıxan sahibsiz uşaq gənclərdir. Yəni, yerləri yox idi. Yəni, sahibi olan gənclər universiteti bitirib iş tapa bilmirsə, uşaq evindən çıxanlar nə edəcək? Təbii ki, onlar hamısı orada skameykalarda yatardı. Hətta o dilənən uşaqları biz görəndə, hər hansı bir polisə müraciət edəndə, yəni nəticə görmürdük. Ertəsi gün yenə həmin o uşaq orada məsələ pul yığırdı və yəni artıq o qədər bəlli idi ki, bu da polislərin kurasiyasındadır yəni. Bütün biznes, hər şeyi, bilirsiniz, o Rəşid Mahmudovun sözü olmasın, deyir, bu torpağın altı da üstü də qızıldır. Millət özü zaten sərvət kimi bir millətdir. Yəni, susur, kommunalını ödəyir, günü-gündən qaldırırsan, qiyməti, milləti əzirsən, yenə də susur. Hətta bəzi cahil təbəqədə var, deyir, mənim ömrümdən kəs buna cala falan bəs məkan. Amma yenə də çirkli pullar mütləq qazanmalıdırlar. Yəni, bəlkə bu da ilahi ədalətin bir gün olacağını göstərir. Çünki çirkli pullarla qazandıqları açıq-aşkar göz önündədir. Mənə elə gəlir ki, buna
ən səbirli millət belə bir gün dözmür. Yəni onlar bunu bilmirlər ki, zamanın öz qanunu var. İnqilabları biz görmüşük də necə olub. Hədsiz dərəcədə qudurğan diktatorların sonluğu belə olur. Bu zamanın diktəsidir. İnqilab zamanın diktəsidir. Onu heç bir diktator dəyişə bilməz. Əksinə, onlara Tanrı o qədər nəfis verir ki, belə deyək də, doyma refleksləri yoxdur. Həqiqətən də belə bir xəstəlik var da, bilirsiniz siz də. Yəni, doyma refleksi olmur hər tərəfdən, həm sərvət tərəfdən, hər bir şeydə və nəticədə o yerə çatır ki, artıq hər kəs pes edir. Və onun da adı olur inqilab. Maalesef. Ona doğru getməkdədirlər. Bəli. Sizlə biraz əvvəl bir mövzuya toxunduq. Deputatların yay məzuniyyətinə çıxmasına. Xatırınızdədirmi? Deputatlardan biri Aqil Abbas demişdi ki, və bu da çox səs-küyə səbəb oldu. Bəs yay məzuniyyətinə çıxan tələbələr 1-2 ayı boş qalırlar da, istirahətə çıxırlar da güya tələbələrdə. Və onlar niyə boş tüfeyli gedib vaxtlarını 2 ayını keçirsinlər? Geçsinlər, fəhlə kimi Qarabağda işləsinlər, fayda versinlər vətənə. Yəni, bu tipli bir çıxış etmişdi. Yadınızdadır? Nə deməkdir sizcə? Bəli, bəli. Ümumiyyətlə, onlar ağızlarını açmırlar, yatırlar da, bilirsiniz. Yatmağına görə də onlar qəşəng pul alırlar. Ağızlarını açanda da belə bütün milləti güldürürlər, təəccübləndirirlər. Amma artıq bizim üçün təəccüblü deyil. Çünki həqiqətən mən oranı Milli Məclis yox, Milli Komediyaxanadır da, yəni açıq-aşkar. Yəni o deputata sual olar, bəlkə də öz övladların, öz nəvələrin gedə işləyə. Bəlkə o nəzərdə tutur ki, gəncliyin bizim kimi istirahət etməyə pulu yoxdur zaten. Bekar qalarlar da, getsinlər. Necə ki, Qarabağda, baxın biz nə gördük? Birinci savaşda da, ikinci savaşda da. Heç bir millət vəkilinin, ümumiyyətlə heç bir məmurun nəslindən nə qazi, nə şəhid çıxmadı. Eləcə də, yəni torpağa gəlincə, o düşünürlər ki, o ancaq bizim işimizdir. Maalesef. Belə deyək, sayıqlamalarından, onların ifadələrinə mən sayıqlama deyirəm, çünki normal deyil. Əslində onun daha kəskin adı da var, sarsaqlama. Yəni bizim Azərbaycan dilində çoxdur bu. Prosta biz özümüzə etik olaraq hamısını işlədə bilmirik. Çünki xalqın bizə olan sayğısına görə onu aradan qaldırmaq istəmirik. Amma maalesef, ümumiyyətlə kommentlərdə onların bütün o çıxışlarının altından xalqımız çox gözəl yazır onların nəyə layiqdirlər. Onu özləri də ifadə edirlər. Yadınızdadır da, o hansıydı çıxdı dedi, mənim atamın göruna neçə min dəfə, hətta sayıb. Yəni söyüblər. Bunu deməkdə bəlkə də prezidentə deyir ki, yəni bəli, yəqin deyir ki, yəni mən daha öndəyəm, bax bunu gör. Sənə görə məni daha çox söyürlər. Yəni bununla fəxr edirlər belə çıxır ki, artıq bunu göstərirlər. Yarışma gedir, yəni yaltaqlıq, trolluq yolunda əməlli başlı mübarizə gedir. Yəni bunu görürük artıq. Finala kim çıxacaq? Yəni ödülü kim alacaq? Nə olacaq görəsən o ödül? Yaltaqlığın ödülü nə olacaqdır? Bir neçə il ömrün var, onu ölüb gedəcəksən. Millət bax, indi deputatlar var da, bir neçəsi ölüb gedib. Valla bir deputat öləndə mən görmədim ki, yaxşı bir şey desinlər onun haqqında. Ailəsini, yan yörəsini demirəm. Millət sosial şəbəkələrdir. Bax, Fəzali Ağamalı öldü. Hansı ki, qızının yerinə deputat qoyub, Günah Ağamalını. Fəzali Ağamalı bu yaxınlarda ölüb də, bu il öldü, keçən il öldü mü? Mən baxdım, şəhərlərdə insanlar paylaşırlar, yazırlar, görünələyini toxuyurlar. Bax, bu lazımdır mı? Yəni, Günah Ağamalıya, onun qızına təsir etmir atasının. Çünki atasına hörməti yox idi. Atasına hörməti olmuş olsaydı, deyərdi, bu yolla getmə və yaxud da deputat mandatını sən oğurlamısan da, mən də oğurlamayım. Partiyanı özəlləşdiriblər bunlar. Hətta elə təsir etmədi ki, yəni atasından sonra onun o ifadəsi yadınızdadır da, uşaq pulu ilə bağlı dediyi ifadə ki, yəni ehtiyac yoxdur uşaq puluna, millət tənbəlləşə bilərmiş.
Yəni nə bilim valla insanlar nə ilə düşünürlər? Yəni o atasının yenidən yad etdirdi. Yəni heç ara verməyə imkan vermədi də. Yəni təzəcə adam isti-isti qeyd etmişdilər, yəni yad etmişdilər maalesef. Nə deyim valla. Utancdır, gülüncdür, amma bu həqiqətən də bu onların gülməli olması bizim üçün təəccüblü olmamalıdır. Çünki bu insanlar əgər hər şeyi qəbul eləyirlərsə, maddiyata görə, pula görə, biz artıq anlamalıyıq ki, xalq olaraq bu satirik gülməli ifadələrin, düşüncələrin altından çıxmalıyıq. Çünki bu bizim həm də gülünc günümüzdür. Həm də ağlamalıyıq biz buna. Məncə artıq nə ağlamaq, nə səbr etmək, bu gülünc günümüzə baş qaldırmalıyıq. Hüquqlarımızı, taleyimizi özümüz ələ almalıyıq. Birləşib, birliyi naminə, o verilişimdə dediyim kimi, mübarizə aparmalıyıq. Çünki xalqımız tükənməkdədir, bitməkdədir. Siz statistik hesablamaları da gördünüz də, yəni Azərbaycanda təzə doğulan uşaqların sayı nə qədər aşağı düşüb. Bu nəyin göstəricisidir? Yəni milləti bitirməyə doğru getməkdədirlər. Yəni belə getsə, nə bilim, bəlkə də bir 5-6 ilə daha dəhşətli rəqəmlər qoyulacaq statistikadan ortalığa. Hələ bir də onu hələ dedikləri rəqəmlərdir. Gizlənən nələr var hələ, o da var. İmkanı olan çox təəssüf ölkənin öz başını götürüb, ailəsinin də imkanı varsa götürür, ölkədən qaçır. Sənin xanım, sizə təşəkkür edirəm və mən izləyicilər, hansılar ki, sizi bəlkə bizim efirdə tez-tez görmürlər deyə tanımırlar. Artıq ikinci səfərdir biz Sevinç Zülfüqarla danışırıq. Çox şadam və onu izləyicilərimiz üçün də xatırlatmaq istəyirəm. Sevinç xanım birlik tərəfdarıdır. Dürüst müxalifətçilərin, sözünü deyən insanların bir yerdə mübarizə aparmasını, birləşməsinin tərəfdarıdır. Onunla da bağlı bizim söhbətlərimiz də olubdur. Mən də tərəfdarıyam. Çox çətin və keçməkeşli iş olmasına rəğmən ən azından 5-10 nəfər çalışıb bir yerdə zaman-zaman görsənməli və birgə mübarizəni, birgə söz deməyin təcrübəsini yaşamalıdır və millətə də göstərməlidir. Sevinç xanım, sizin səylərinizi də alqışlayıram və inşallah istədikləriniz də yaxın zamanlarda olar və Əliyev rejimini birlik nəticəsində də biz dəyişə bilərik. Qalibiyyətimizin tək yolu birliyimizdir və xalqımızın buna ehtiyacı var. Sizin kimi övladlarına dəyər verirlərsə, yəni ən azından izləyirlərsə, mütəmadi demək ki, bunu istəyirlər. İnşallah. İnşallah olacaq. Sevinç xanım, təşəkkür edirəm, minnətdaram sizə efirimizə qoşulduğunuz üçün. Sağ olun. Sağ olun.